Bu oyunda Qarabağın bəzi epizodlarda açıqlığa bəxti gətirmədi. Çünki elə Benziyanın birinci hissədə tirdən qayıdan zərbəsi var idi, dirəkdən qayıdan zərbəsi var idi. Tural Bayramov yaxın məsafədən başla topu boş qapıya göndərə bilmədi. Nərmanın da çox epizod var idi. Epizodlar çox idi. Bir tərəfdən baxanda bəli Qarabağın bəxti gətirmədi, amma digər tərəfdən baxanda Sumqayıt Azərbaycan Premier Liqasında mənə görə çox ağıllı futbol sərgiləyən komandalardan biridir. Bura qədər gəlib çatıblarsa, bura qədər o mübarizəni davam elətdiriblərsə və bu gün də Avrokubok mübarizəsinin içindədirlərsə, bu çox, məncə, Sumqayıt klubu adına xoş bir hadisədir. İndi dediyim kimi, bir komanda artıqdır bu mübarizədə. Yəni, 4 real namizəd var, bu Zirədir, Sabahdır, Neftçidir, Sumqayıtdır, Vəsiqə 3-dür. Dördündən biri kənarda qalacaq. İndi hansı komanda olacaq, bunu təbii ki, son turlar göstərəcək. Burada rəqiblərin bir-biri ilə qarşılaşmaları da çox vacibdir. Çünki, məsələn, Sumqayıtın da sabahla oyunu var. Orada da biri-birindən aralana bilər. Bu bir şansdır hər ikisi üçün. Amma digər tərəfdən dediyim kimi, Sumqayıt buralara qədər gəlib çıxıbsa, bu böyük işdir.